idi bir şey başına gitti. Bilmem neydi sen. İdi idi idi. Ana değilsen. Dedem idi. Normal mi? İdi. Sadece normal. Armenya. İdi. Salam hər bir kəs uşaqlar. Bu gün də yeni video ilə qarşınızdayıq. Biraz GV haqqında danışım. iPhone 11 hədiyyənin qalibi Kontakon tərəfindən veriləcək. Yəni ona görə də uşaqlar, yəni fürsəti əldən verməyin. GV-mizə qoşulun. Biz eksperiment seçirik. Yəni çox bir maraqlı video olacaq. İnsanlara yaxınlaşacağıq. Çünki mənim dostum ermənidir. Eksperimentdə mən yalandan deyəcəm ki, erməniyəm. Yəni özümüzə video çox maraqlı olacaq. Videoda zırışma da olacaq, dava da olacaq. Axırda təbii ki, qardaşlar deyəcək ki, sosial eksperimentdir. Keçək videomuza sizlə. Привет. А где тут девчонка башна? Что? Девчонка башна. Я не понял. Что не понял? Что не понял? Откуда ты? Откуда? Тебе не касается. Откуда ты? Тебе касается. Тебе не касается. Откуда ты? Скажи. Тебе не касается. Как у тебя? Salam Ya Armenia. Ne? Ya Armenia. İşte, işte, ne? Burada yok. Gel çay çay. Ya Armenia. Gel buraya göreyim. Ya Armenia. Bu ne? Bu ne? Bir sende ne demek lazım? Yaxşı bir sende. Baş sol. Ha nitro qoy. İndi buna, buna hər şeyə baş salacağıq. Nitro qoy. Adın nə oldu? Eta Armeniya qaqaş. Qolundan qaçmasın. Eta Armeniya. Paşinyan. Adın nə oldu sən? Paşinyan iz Baku. Paşinyan iz Baku. Eləmə. Paşinyan iz Baku bilə. Eləmə, biz buna baş salacağıq. Suka. Suka. Bunu başa gözlə. Səbirli ol. Səbirli ol. Bunun qolundan tutub qaçmasın. Eşidirsən? Adın nə oldu sən? Temur. Memur. İşte sen memur. Ben pazmanı radyo telefon. Ne radyo? Ne radyo telefon var bunu? Bunu. Kongret mindiri maşına ha. Mindiri. Metro gay. Metro gay. Aparırız. Bu Xəzər dənizindən Aktır dənizi. Hani? Məhv edirik də. Problem bitti. Yaxşı. Gözlə taksi zəng edirəm. Telefon pulum var. Yəni telefonu ver. Yəni kodunu aç. Yıx istəyirsən bolta yıx. Я ухожу, бля. А не ухажешь? Ухожу. Не ухажешь. Ну ладно. Какой магаз? Бля, Пашиня. Здесь Пашиня, бля. Что вы сделали? Что вы сделали? Это Армения. Это Армения, бля. Сваш, кабул, один, кендал. Олды. Он дэгэ, яхшы, ханам, гёздирэм. Я конум гёрсэн, да, бурда. Инбан. Олды. Ну хам, я блядь. Пшти, блядь. А, курма, да, бала. А, сосед. Самой. Армения. Да? Да, Армения. Иди, иди, я. Я где он дёрнул, мачи. Бля, где он дёрнул. А не трогай. Ты кто такой? Армения. Ты кто такой, блядь? Бля, где он дёрнул, ма, блядь. Birçi çıxıb getdi burdan. Sən deyirsən. Armeniya. Bu Armeniya sənsən. Armeniya sənsən. Erməni Armeniya sənsən. Bizdəsə Armeniya. Girdin bomla. Girdin bomla gedirəm aparaq qırağa. Bizdəsə Armeniya. Bunu. Necə elədim də mən? Armeniya. Yəni troqa yaydı. Ya da tozun itib. To. Erməni sən buralarda qalsan da. Nə eləyirsən? Nə eləyirsən? Sənsən. Məhv eləyərəm səni. Baxıb rahat sosial eksperiment deyil. Tut. Devitçe başına. Rusça bilmiyorum ama. Devitçe başına. Devitçe başına ne danıştın sen? Devitçe başına gidi. Ağrı sal aşağı. Derem Devitçe başına gidi. Bilmiyorum ne deysen. Ay idi idi idi. Ha ne deysen ya? Derem idi. Rahman danışmıyor. İdi. Armeni. Ne troga? Ne Armeni sen? Ne troga? Azerbaycan'da Ermeni var. Ne troga? Ağrı sal. Ay Armenya. Ha? Şto? Şto nerede bir yere gidiyorsun? Ne Ermenisin? Sen Ermenisin. Ne Ermenisin? Ermenisin. Sən nə toqa? Ağaç deyəsə Armeniya. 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 Otu görmürəm, otu görmürəm burada. Baş sağ olun indi.
Bilet ne de? Ha baş yazık ne znayı bile? Hatta yani bilmiyorum. Ha ne znayı baş yazık? Bilet ne de diyorum normal. Bile. Ha ne bile? Bile. Что вы сделали? Нормально там еще. Что вы сделали? Эштин. Что ты сделал? Я мазаба сидел, меня что ты сделаешь? Дайма, она дайма. Что ты сделаешь? Эльмади. Баши сала бу гёндер. Алло, Армения. Не баши. Алло, Армения. Алло, курбан элем ай. Да со секс милеттен. Милет ай кыз. Со секс милет. Сен бар дисен русча даңыштан сайдым. Мазаба сен дисен билмирам беле. Хат олар Азербайджан элисен. Не болсун чай кыз. Видео чек. Элмен Азербайджан элмен яд оланмаз эч вак. Не оланмаз. Оланмаз да. Он дөйлмәсәсә дөйлмәлисен. Dövülməli deyiləm. Sən erməni zafət eləmə. Qaş bir dəqiqə, niyə dalaşırsınız? Yox, yox, erməni zafət niyə edir? Göz çəkirəm, qaqaş. İkincisi də ki, ikincisi qaqaş gəlməsəydi biz dalaşacaqdıq. İkincisi də ki, yaşın azdır, hörmətlə danış. Eşsən, hörmətlə danış. Yaşın azdır, sən deyirəm. Sən yaşın azdır. Ha, yox, erməni zafət eləməsən. Yaxşı elədim, o nə edirsən? Sən erməni vurulmasın, yaşa bax. Yox, sən nə edirsən? Nə edirsən? Sən döyüşə çıxıram, sən gəl. Sən kimsən, mən sənə döyüşə çıxıram, istənsə gəl. Mən döyə bilərsən döyüşdə. Döyə bilərsən sən? Döyərəm də. Dəyər. Hə, gəl ringə dəvət eləyəm səni. Sənlə döyüşə çıxaram. Hə, razıyam. 10 minlə yuxarı yığsın izləmə. Hə, razıyam mən. Gəl 10 min izləmə gəlsin. Aminlə əlin döyüş olacaq. Yəni inşallah mən təşkil edəcəm. Yəni hər bir şey mənim olacaq. Ringdə. Oldu Amin, çox sağ ol. Armeniya. Nə Armeniya? Armeniya. Armeniya nədir? Armeniya. Armeniya idi aslında. Armeniya nədir? Armeniya. İdi, Əli idi. Əli idi. Əlbi, Armeniya nədir? Ya tam radilsa. Nədir? Tam radilsa. Nədirsən? Başa düşmürəm. Ya tam radilsa bir də. Başa düşmürəm, qoy sən aralsa, nədirsən? Neçə qoy? Armeniyasən, gəl bəs. Zis Armeniya. Armeniyasən yaxşı ya. Sot izləyəliş. Sot izləyəliş. Hə, sən bir dənə gəl də bura. Hə, sən gəl burdayam. Məhsus var, bəli. Gəl bəs. Arı elməni elməni danışın, nə olur, nə var? Gəbriyəm, nə gedirəm? Neçə qoy? Adın nə oldu sən? Artur. Artur. Bəli. Neçə qoy? Hayır, mən... Neçə qoy? Yıxma. Aparacaqdım. Baxıza hazırım. Adın nə oldu qardaş? Əməli. Əli, elməni nə eləmək lazımdır? Bu necə gəldi çıxdı? Mənə bir maraq olur. Var da, indi... Bir dəyilə, qaçma, işləsən ha. İşləsən ha. Ne? Qaçırsan. Ara qaçırsan. Не трогай, я ухожу. Ягаться. А я ухожу. Я пойду в Армению. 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 А что полис? Сар полис мы опасен. Ай. Азербайджан не зигал. Азербайджан не зигал. Пацаны. Сука. Пацаны, блядь. Калды, калды, калды. Сосекс, камерамыз var orada. Ha, qaqaşım, əvvəl, Armeniya bilə. Necə yana olun? Ştot izləyəliş. Salam tut görək. Sizə ne salam? Mənim xristiyan bilə. Harasın? Xristiyani. Nə? Xristiyani Armeniya. Baxla bu görək. Elməni deyə qaqaşdır. Armeniya. Anam yox. Armeniya. Yox, yox. Tam, my friend. Yolda. My friend. Ana friend, ala. Kimsə qəlbim bilə görək. Kimsə qəlbim biliyorum da. Понимаю. Bir dəqiqə deyəm görüm. Ha, Armeniya. Bir dəqiqə sakitliyəm. Armeniya indi başı sağlam sən Ermeni nədir? Ya Armeniya. Ya Armeniya. Armeniya bir dəqiqə. Armeniya. Armeniya nədir? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Eksperiment çəkildi. Yəni həqiqətən çox sağ ol videomuza çəkildiyinə görə. Deməli inşallah bugünkü videomuzun da sonuna gəldik çatdıq. Yəni Əliyə də təşəkkürümüzü bildiririk ki, videomuza çəkiliş elədi. Qaqaş əlini döymək istəyirdi. Yəni mən həqiqətən qoymadım. Yəni özünüz də gördünüz ki, bir qaqaş var. Heç mən onun adını bilmirəm. Yəni həqiqətən döyüşə çağırdı yəni. Qoy döyüşsün. Buldan gücdən hansıdır? Yəni görək də yəni bax kanalımıza abunə olub bildirimləri açmağı unutmayın. Bugünkü videomuzda bu qədər. Öpürəm hər birinizi. Sağ olun. Var olun.